Ah, naləli kaman da mən, sevgi payı uman da mən, yanan da mən, yaman da mən, dünya sənə nə vecrə. Fikrim göyləri dolaşıb, dərdim qəmim başdan aşıb, huşum gedib, ağlım çaşıb, dünya sənə nə vecrə. Göydən enən bir mələksən, əhsən sənə gözəl, əhsən. Damağı çax, kefi köksən, dünya sənə nə vecrə. Rövşən xəyal aləmində, duyğuların həmdəmində, sən zilində, mən bəmində, dünya sənə nə vecrə. Dünya sənə nə vecrə, nə vecrə.